Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Hesablama Palatası Dövlət Neft Fondunun DNF gələn ilki büdcəsi barədə rəyini yayımlayıb. Büdcə göstəricilərinə görə gələn ildin fiyə 12 milyard 73 milyon manatın daxil olması, 12 milyard 900 milyon manatın isə xərclənməsi nəzərdə tutulur. Açıqlanan göstəricilərdən aydın olur ki, DİNF-nin gələn ilki gəlirləri bu ilin gözlənilən gəlirləri ilə müqayisədə 18.8 milyard manat xeyli az olacaq. Dövlət Neft Fondunun gözlənilən bu ilki gəlirləri ilin əvvəlində fondun təsdiqlənmiş büdcəsindəki gəlirlərdən 2 dəfə çox olacaq. Fonda daxil olması gözlənilən gəlirlərin ilkin proqnozdan 2 dəfə çox olmasının səbəbi xam neft qiymətlərinin gözlənilənindən çox olması. Eləcə də fondun idarə etməsində olan vəsaitin gəlirlilik faizinin yüksəlməsidir. Nəzərə almaq lazımdır ki, gözlənilən gəlirlərdəki artım Azəriyə çıraq və günəşliyə yataqları üzrə neft hasılatının azaldığı, Şahdəniz Əqaz yatağında isə olduğu kimi qaldığı bir şəraitdə baş verib.